Salam uşaqlar, bu dərsimizin mövzusu açıqca layihəsidir. Gəlin əvvəlcə ötən dərs keçdiyimiz mövzunu təkrarlayaq. Keçən dərs biz Scratch proqramlaşdırma mühitində proqram yaratmağı öyrəndik. Proqram necə yazılır? Onun üçün əmrlər haradan götürülür? Bütün əmrləri əmrlər blokları palitrasından tapmaq olar. Baxın, burada hərəkət bloku verilib və onun içərisində dön əmri, 10 addım at əmrləri verilibdir. Hadisələr blokundan yaşıl bayraq kliklənəndə və sprite kliklənəndə əmrləri, görünüş blokundan növbəti libas, salam de 2 saniyə, görün və gizlən əmrləri, İdarə etmə blokunda 1 saniyə gözlə və təkrarla 10 dəfə əmrləri verilibdir. Və təbii ki, hər bir əmr öz blokuna uyğun rəngdə göstərilibdir. Hərəkət bloku mavi rəngdə, hadisələr bloku açıq sarı rəngdə, görünüş bloku bənövşəyi rəngdə, idarə etmə bloku isə tünd sarı rəngdə göstərilibdir. Bugünkü dərsimizin məqsədi animasiyalı açıqcalar yaratmaqdır. Gəlin bir açıqcaya baxaq. Kosmonavtika gününüz mübarək açıqcasını görürsünüz. Burada yaşıl bayraq kliklənəndə raket sprite libasını dəyişir. Kosmonavt sprite kliklənəndə isə o sizi kosmonavtika günü münasibəti ilə təbrik edir. Gəlin baxaq, burada raket libasını neçə dəfə dəyişib? Bir dəfə yoxsa, baxın, o libasını bir neçə dəfə dəyişir. Buna görə də biz yaşıl bayraq kliklənəndə dövrün içərisində libasını dəyiş əmrindən istifadə etməliyik. Daha sonra isə kosmonavt sprite kliklənəndə kosmonavtika günü mübarəkdir əmrlərindən istifadə edəcək. Gəlin, baxaq. Baxın, yaşıl bayraq kliklənəndə təkrarla 15 dəfə növbəti libas 1 saniyə gözlə. Bu skript raketə aiddir. Gəlin, kosmonavtın skriptinə baxaq. Sprite kliklənəndə kosmonavtika gününüzü təbrik edirikdir 2 saniyə. Bu isə kosmonavtın skriptidir. İndi isə ad günün mübarək açıqcasına diqqət yetirək. Yaşıl bayraq kliklənəndə güllər öz oxu ətrafında dönür, Bobo Sprite kliklənəndə isə o təbrik edir. Gəlin baxaq, güllər neçə dəfə dönür? Güllərimiz öz oxu ətrafında bir neçə dəfə dönür. Deməli, yaşıl bayraq kliklənəndə dön 15 dərəcə, bunu dövrün içərisində, yəni təkrarla əmrinin içərisində yazmalıyıq. Daha sonra isə Gobo Sprite-ının skriptini tərtib edirik. Orada isə Sprite kliklənəndə D əmrindən istifadə etməliyik. Gəlin, baxaq. Bu gördüyünüz gül sprite-larının skriptidir. Yaşıl bayraq kliklənəndə təkrarla 20 dəfə, dön 15 dərəcə. Gobo Sprite-ının skripti isə budur. Sprite kliklənəndə ad günün mübarəkdir 2 saniyə. Layihəni tərtib etmək üçün biz bu suallara cavab verməliyik. Yəni, əvvəlcə layihənin planını tərtib etməliyik. Layihənin məqsədi açıqca kimə veriləcək və nə üçün yaradılıb? Əvvəlcə bunu təyin etməliyik.
Daha sonra isə açıqca da hansı sprite-lar olacaq? Bunları seçməliyik və sprite-lar nə edəcək? Daha sonra isə bu sualın cavabını qeyd edərək öz planımızı tərtib etməliyik. Bu layihəmizin məqsədi ad günümü münasibəti ilə təbrik etməkdir. Burada qobo və güllər spraytları olacaq. Bu spraytlar nə edir? Yaşıl bayraq kliklənəndə güllər öz oxu ətrafında dönür, qobo kliklənəndə isə o təbrik edir. Bütün bunları qeyd etdikdən sonra, yəni planı tərtib etdikdən sonra biz öz layihəmizi qura bilərik. İndi isə proqramlaşdırmaya keçə bilərik. Yaşıl bayraq kliklənəndə təkrarla 20 dəfə, dön 15 dərəcə. Sprite kliklənəndə ad günün mübarəkdir 2 saniyə. İndi isə uşaqlar platformadakı tapşırıqları siz sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Bugünkü dərsdə biz nə öyrəndik? Biz özümüzə məxsus animasiyalı layihə açıqca yaratdıq. Bugünkü dərsimiz bu qədər. Sağ olun uşaqlar.